Oğlum görmedi. Əziz ata, əziz ana, mən sizin hər birinizə başsağlığı verirəm. Öz adımla, bu Badran İcra Hikmətinin başçısı Cənab Malik İsaqovun adına. Şəhidlərimiz bizim başımızın tacıdır. Valla sözdə yox, əməldə göstərmək lazımdır. Burada gəldilər, ziyarət edirlər. Bugünkü gündə həqiqətən şəhidlər anılır. İnanın mənə, hər bir şəhidimiz, yəni fərqi yoxdur. Azərbaycanın hansı regionundan, hansı mahallandır? Düzdür, əslən Qubadlandı, ona görə elə burada iştirak eləmək özümüzə borc bildiririk. Həmçində öz adından vətən müharibəsini iştirakçıyam, o şəhidlərimizi gözümüzdən görmüşük. Hər biz bizim başımızın tacıdır. Başınıza diş tutun, Allah səbir versin, təmkin versin. Bugünkü gündə onların qan töşdüyü, can verdiyi, o güllə qabanacıqlar, o torpaqlar hamısı azaddır. O 44 günlük vətən müharibəsini iştirak eləyən və ondan sonraki dövrədə, hansı ki antiterror şəhidlərimiz oldu, antiterror əməliyyatlarında da Azərbaycan öz müstəqilini əldə eləyibdir. Yenə deyirəm, saatlarla, günlərlə, aylarla danışmaq olar. Bir-birinin ardınca yüzlərlə sözü düzüb danışmaq olar. Amma bir şey var ki, bugünkü gündə, yenə deyirəm, onların o uyduğu torpaq, o necə deyim, canların verdiyi torpaqlar azaddır. Azərbaycan bayrağı dalğalanır. Hər biri sinəsində Azərbaycan bayrağını aparmışdır. Özləri bükülüb bu bayrağa gəldilər. Bax, bu körpələrin, bu ballarımızın bizim ayaq üstə durmamıza səhvkar olardı. Daim ürəklərdə anılır, daim. Biz otururuq, dururuq, onları rəhmət oxuyuruq. Valideynlərinə, övladlarına, əzizlərinə, silahdaşlarına, ailə üzvlərinə dərin hüznlə başsağlığı verir. Allah cəmi şəhidlərimizə, vətən torpaqları ruhunda fərqi yoxdur. Milliyyətindən, cinsiyyətindən. Əsas odur ki, Azərbaycan torpaqları uğrunda canlarını verib, şəhid adını qazanıblar. Allah hər birinə rəhmət eləsin, gənin rəhmət eləsin. Yenə deyirəm, sizin qarşınızda baş əyirəm. Sağ ol, Vətən abi, sağ ol. Allah köməyiniz olsun, Allah razı olsun, rəhmət çəkmişsiniz, gəlmişsiniz. Sağ ol. Sağ ol, Allah hamımızdan razı olsun. Əlemli qismət. Bu gündə əslində elə bizə bir gözümüz ağlasa da bir gözümüz gülür. Bugünkü gündə uğrunda can töhülü, qan töşdüyü o padruk kimi qəsəbəmiz hansı ki alınmaz qala kimi sayırdılar ermənilər. Bir neçə saatin içində alınıbdı. Bax, bu şəhidlərimizin qanı canı bahasına. Bugünkü gün padrukun alınması gündür, azad gündür. Allah cəmi şəhidlərə rəhmət eləsin. Azərbaycan elə diyar yoxdur ki, oradan şəhid olmasın. Hər bir rayonunda, hər bir kəndində, hər bir qapısında şəhid olmasa onun xalası, bibisi, bibisi oğlu, xalası, nə bilim, obyektlərdə, hər binanın tinində demək olar, bir küncündə şəhid abidələri var. Və elə körpələrə də o, belə deyək, vətənpərvər mövzuda bir örnəkdir. İndi əvvəllər görməsək də açıq səmmi desə, indi körpə uşaqlar belə gəlir qarşısında baş əyər keçir. Baba torpaqları üzərində işğalda olmuş bir rayonların sakininə torpaqlarımızı yenidən qazanmaq. Bax, onu da bu qardaşlar bizə hədiyə elədilər. Öz şirin canlarını oradan keçdilər. Öz qanlarını keçdilər. Öz həyatlarını, gələcəklərini keçdilər. Bizə torpaqları hədiyə elədilər. Sözün rəsim mənasında hədiyə elədilər. Biz onlara ömür borcluyuq. Mən bunu istəm deyirəm. Bilənlər bilir. Bura gəlir, bura. Və mən burada şəhidimizi anam. Hər bir insana öz minnətdarımı, şəxsən öz minnətdarımı edirəm şəhid qardaş kimi. Və mən deyirəm ki, bunu daimi eləmək lazımdır. Bundan sonra illər də keçsə, bu soyunmasın, şəhidləri unutmayaq, xatirimizdə yaşasın. Təəssüf ki, əksər vaxtda eyni adamlar, şəhidin əzizləri, yaxınları anır. Elə bir qism var ki, onlar yenə də ortada görsənmir. Allah rəhmət eləsin, onların qarşısında baş əyirəm.
minnətdarlıq eləyirəm valideynlərinə, əzizlərinə, yaxınlarına Allahdan səbr diləyirəm. Bax, əmiyə bax, əmiyə bax, şəhid. Vətənimiz var, bu qaradaşlardan başlayır, şəhidlər yamanından başlayır. Özür dilərsiz ki, bugünkü gündə qəbrüsünə gəlmək, bugünkü gündə o itkin ailələrin adından deyirəm. Bugün xoşbəxtçilikdir, inanın mənə. Arzu edirəm ki, inşallah o lövbədə adları olub, məzarı olmayan qəbrlər ki var. Onların inşallah məzarı tapılar, məzarı olar, ailələri ziyarət edir. Rəhmət eləsin. Əzizlərinə, sizə, ailə üzvlərinə, ballarına baş sağlığı verirəm. Bir-bir istəyirsiniz, bir-bir də çəkin. Fərqi yox. Thank you.